Prezident İlham Əliyevin Tacikistan'a rəsmi səfəri başa çatıb. Xəbər verdiyimiz kimi dövlət başçısı Tacikistan prezidentinin dəvəti ilə Mərkəzi Asiya dövlət başçılarının məşvərət görüşünə fəxri qonaq qismində qatılmışdı. Görüş hansı məqamlarla yadda qaldı? Bu barədə Tacikistan'a ezam olunan xüsusi müxbirimiz Fikrət Doluxanov məlumat verəcək. Mərkəzi Asiya dövlət başçılarının 5-ci məşvərət görüşü bitdi. Görüşdən sonra bir sıra məsələlər gündəmdə qaldı. Siyasət, iqtisadiyyat, maliyyə, logistika və bu tip məsələləri qırağa qoysaq, ən mühüm mövzulardan biri ekoloji problemlərin həlli oldu ki, bu mövzuda Qırğızistan prezidenti Sadır Japarovun dünənki çıxışı xüsusi diqqət cəlb elədi. Sadır Japarov Mərkəzi Asiya dövlətlərini su ehtiyatlarından və enerji resurslarından daha səmərəli, daha effektiv istifadə etməyə çağırdı. Təbii ki, ekologiyadan, su ehtiyatlarından və ekoloji problemlərdən danışmışkən, Mərkəzi Asiyanın əsas problemi olan Aral dənizinin quruması mövzusuna toxunmamaq olmaz. Uzun illər ərzində bu dənizin qorunması üzərində işlər görüldü. Dövlətlərarası sazişlər imzalandı, xüsusi səylər göstərildi. Lakin heç birinin effektivliyi özünü göstərmədi və nəticə etibarilə dəniz hazırda quruyub və dənizi yerində bir səhralırdı. Düzdür, müəyyən illərdə yağıntıların həcmi daha çox olanda kiçik ara adı altında tanınan dənizin qalıq bir hissəsi yenidən formalaşır, lakin bu da müvəqqəti hal alır. Qeyd edək ki, dənizin qurması özü-özlüyündə faciəvi bir hal kimi səsləməyə yanaşı ciddi ekoloji fəsadlarla savayı, həmçinin iqtisadi fəsadlar da törədir. Belə ki, dənizin ətrafında mövcud olunmuş təsərrüfatlar, yaşayış yerləri hamısı yararsız hala gəlib və böyük kütlə insan ərazini tərk etməli olub. Həmçinin ərazinin iqliminin dəyişikliyi baş verib. Çünki dəniz florası və faunası məhv olub, onun yerində səhralıq yaranıb və küləklər nəticəsində orada artıq qum fırtınaları və kifayət qədər tozlu hava şəraiti yaranır. Nəzərə alsaq ki, Mərkəzi Asiyanın özünün də iqlimi o qədər də əlverişli deyil, bu cür ekoloji problemlərin yaranması vəziyyəti biraz da gərginləşdirir. Aral dənizinin qurulması barədə və ümumiyyətlə dənizin tarixi və bugünkü vəziyyəti barədə həmkarlarımız reportaj hazırlayıblar. Gəlin izləyək. Türkmənistanın Avaza şəhərində tamamilə quruma təhlükəsi ilə üz-üzə olan Aral gölü. Vaxtilə çölün mavi gözü adlandırılan Aral bir zamanlar dünyanın ən böyük 4-cü gölü hesab olunurdu. Özünə məxsus bitki örtüyü və heyvanlar aləmi ilə zəngin Aralın indi əvvəl kəzəmətindən əsər qalmayıb. Gölün sadəcə onda bir hissəsi qalıb. Suyun çəkildiyi yerdə isə duzlu qum təbəqəsi yaranıb. Gölün quruması ətraf ərazinin iqlimini də dəyişib. Göl kiçildiyi üçün buxarlanma azalıb, rütubətin azalması isə quraqlıq şəraiti yaradıb. Yaz qısa və quraq, qış isə uzun və soyuq keçir. Aylarla davam edən güclü küləklər duzlu qumları 250 kilometrə qədər məsafədə ətrafa yayır və çox geniş ərazidə havanı çirkləndirir. Təbiətə dəyən zərər insanların səhətinə də təsirsiz ötüşmür. Təsadüfi deyil ki, bu bölgədə tənəffüs yolları ağciyər, böyrək xəstəlikləri artıb. Uşaq ölümləri də çoxalıb. Minlərlə hektar ərazi quru torpaqdan ibarətdir. Yerin səthində qayıqları görə bilərsiniz. Bununla belə dəniz səviyyəsi hər il daha da aşağı düşür. Qalan suda da duzun konsentrasiyası artıb. Canlıların orada yaşanması mümkünsüz hala gəlib. Balıqlar kütləvi şəkildə tələf olur. Gölün qurumasında isə günahkar insanlardır. 10 illər öncə Aral gölünə tökülən Amudərya və Sırdarya çaylarının qarşılarına bəndlər tikilərək istiqamətləri dəyişdirildi. Məqsədi isə uçsuz-bucaqsız pambıq tarlalarının suvarılması idi. Bununla məhsuldarlığın artacağını, həyatın daha da gözəlləşəcəyini düşünən insanlar gözləntilərin tam əksi ilə qarşılaşdı. Suvarılan torpaqlar şoranlaşdı və kimyəvi maddələrlə çirkləndi. Gölü qidalandıran iki çayın sularının kəskin azalması isə Aral üçün əsl fəlakət oldu. Vaxtı ilə bol sulu göl qurumağa başladı. Hazırda əsas məqsədimiz ekosistemi bərpa etməkdir. İndi prioritet duzlu qumun yayılmasının və torpaq eroziyasının qarşısını almaqdır. Aralın quruması əslində bütün dünyanı narahat edir. 1993-cü ildə Aral gölünün xilas edilməsi məqsədi ilə eyni adlı beynəlxalq fond belə yaradılar. İllər öncə zirvə toplantılarında quruma üz dövlətlər yeni strateji və ortaq hərəkət planının təməlini qoydular. Hazırda Özbəkistan rəhbərliyi beynəlxalq qurumlarla regionu çətin vəziyyətə salan səhralaşmanın qarşısını almaq üçün işlər aparır. Regionda çox sayda ağacların əkilməsi, suvarma ehtiyacını azaldan yaşıl texnologiyaların istifadəsi və duza davamlı bitkilərin əkilməsi kimi işlər aparılır.
Aral gölünün qurumasından sonra liman şəhərindən ekoloji fəlakət zonasına çevrilən Muynaqda belə artıq 1 milyon hektardan çox sahə yaşıllaşdırılıb.